Tanınmış klarnet ifaçısı Hüseyin Mehmetoğlu, aktris Aysel İbrahimova ile aile hayatı qurub. Bu barədə Aysel İbrahimova öz Instagram hesabında foto paylaşarak nigahın baş tutduğunu bildirib. Qeyd edək ki, bu opera və balet teatrının aktrisası olan Aysel İbrahimovanın Hüseyin Mehmetoğlu kimi ikinci evliliyidir. Biz də kanalımız adından onları təbrik edir, bir ömür xoşbəxt olmalarını arzuluyuruq.